Avtobus zolağı var, amma sürücülər ora daxil ola bilmirlər. Səbəb iri gövdəli ağacların budaqlarının yolu zəbt etməsidir. Bura paytaxtın Yasamal rayonu Şərifzadə küçəsidir. Bir müddət öncə zolaqlar çəkildi ki, ictimai nəqliyyatın hərəkət intensivliyi yaxşılaşsın. Amma bu küçədəki zolağın avtobus sürücüləri üçün heç bir əhəmiyyəti yoxdur. Yox, zolağa daxil ola bilmir, dəyir. Ağaclar dəyir patpresə, patpres qırılır. Müraciət olunub, bilmirsiniz? Vallahi xəbərim yoxdur. Bəs siz zolağa daxil olmuşsunuz, kənarla gedirsiniz. O halda sizə nəsə söz gəlir, cərimə və ya İndi hələ ki, nəzərə alırlar da, yəqin ki. Çoxdan var da belə vəziyyət? İndi çəkilib, dərdisə bir ay çəkilib də zolaq. Amma daxil ola bilmiş? Yox, yox. Sizin üçün çətinliyi yaradır sürücülər? Bəli, bəli. Üzləşirik, bağışlar meşat edir. Məsələn, maşınlar dayanır, hərdən bir görürsən ki, zolaqla gedəyə bilmir, hərəkət edilmə olmur. Sizlərdə ağaclar yəqin ki? Ağaclar çox manilir, həddindən artıq. Aidiyyəti qurum baxsınlar, görsünlər, tədbir görsünlər. Sürücülər deyirlər ki, iri gövdəli ağaclar avtobuslar üçün təhlükə yaratdığından onlar da məcbur qalıb zolağa girmirlər. Bildirilib ki, bu ərazilərdə avtobuslar zolaqla hərəkətdə olarkən qarşılarına çıxan ağaclara çırpılmamaq üçün sürücülər nəqliyyat vasitəsini sola çəkir və zolaqdan çıxmağa məcbur olurlar. Bu da digər hərəkət iştirakçılarına təhlükəli vəziyyət yaradır. Butaqlar meşatçılıq eləyir, tam ortaya girə bilmirik. Hələ ya xətti ortalayıb, yavaş-yavaş gedirik. Başqa çarəmiz yoxdur. Başqa maşınlar da araya girəndə məcburuq yenə bu yola çıxmağa. Yenə də bacaran gedər, sıxılırıq, o yola sıxılırıq. Ağaclar vurur, vurur. Ağaclar üstündən dəyir də, avtobusun üstündən dəyir, şüşələrini sındıra bilər. Hər halda patpresi də sındıra bilər ön şüşəni. Ona görə hələ gözləyirik, görə nə olacaq. Məsələ ilə bağlı Yerüstü Nəqliyyat Agentliyindən Xəzər xəbərə bildirildi ki, ağacların budanması ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti Yaşıllaşdırma Təsərrüfatı Birliyinə müraciət olunub. Bakı Şəhər İcra Hakimiyyətindən isə bildirdilər ki, şəhər ərazisində ağacların budanması mütəmadi aparılır. Xəzər xəbərin çəkilişindən sonra əraziyə işçi qüvvəsi cəlb edildi və avtobuslara maneə yaradan ağaclar budandı. Ramal Abdullayev, Bəxtiyar Babayev, Xəzər xəbər.